Videonu izləyən hər kəsə salam olsun. Kanalıma xoş gəldiniz. Bu gün sizlərə un halvasının reseptini paylaşacağam. Halva reseptləri çoxdur. Mən bu cür hazırlayıram. Əgər sizlərə maraqlıdırsa, videonun sonuna qədər izləməyə davam edin. Bu gözəl Ramazan ayında Allah orucunuzu və dualarınızı qəbul eləsin. Buyurun, başlayaq. Bizə lazım olacaq 2 stəkan un, 250 qram kərə yağı. Şərbət üçün bizə lazım olacaq 1 stəkan yarım şəkər tozu, 2 stəkan su, yarım çay qaşığı sarı kök. İstəyərsəniz sarı kök qatmaya da bilərsiniz. Sarı kök çox faydalıdır. Həm də halvanın rəngi daha gözəl olsun deyə mən istifadə edirəm. İlkincə şərbəti hazırlayıram. Şəkər tozunu və suyu 5 dəqiqə qaynadıram. 5 dəqiqə kəşdir. Rəngi biraz saraldı. İndi isə yarım çay qaşığı sar kökü əlavə edib, bir az qaynadıb ocağın üzərindən götürürəm. İndi isə tavanı ocağın üzərinə qoyub yağı əridirəm. Yağ tam əridikdən sonra onun hamısını qaşıqla hissə-hissə əlavə edib, dayanmadan qarışdırıram. Dayanmadan qarışdırmağa davam edirik. İlkəncə halva biraz bəlkə olacaq. Qarışdırdıqca yumuşalacaq. Rəngi saralana kimi ocağın üzərində dayanmadan qarışdırıram. Çox tünd rəngdə olsa, halvanız acı olacaq. İndi isə soyumuş olan şərbəti təkrar biraz qızdırdım və halvanın üzərinə yavaş-yavaş əlavə edib qarışdırıram. Halva hazırdır. Biraz daha qarışdırıb ocağın üzərindən götürürəm. Həm rəngi gözəldir, həm də çox yumuşaqdır. Baş qablara düzüb üzərinə çəngəl ilə bəzəyirdim. Hazırlayan hər kəsə uğur olsun. Videonu sona qədər izləyən hər kəsə təşəkkür edirəm. Fikirlərinizi rəy bölməsində mənimlə paylaşmağı, videoları bəyənməyi, kanalıma abunə olmağı unutmayın. Hələlik.